bir gün bir çobandır, bir çoban olur. Öz işiyle məşğul olur. Sonra xəbər çatır ki, bu çoban müəyyən bir var dövlət qazanır. İmkanlanıb artıq. Digərləri gəlir çobanı təbrik eləməyə. Ki təbrik eləyirik, çobanı idən vəziyyətin pişir, indi varlanıbsan. Çoban gözəl bir söz deyir, bu da keçəcək. Bir müddət keçir, xəbər gəlir. Çoban bütün var dövlətini itirib və bir varlığın evində xidmətçi işləyir artıq. Həmən insanlar gəlir çobana təsəlli verməyə. Ki həyatdır, oldu, ev yox, ürəyi sıxma. Çoban deyir, yox, niyə ürəyimi sıxıram ki, bu da keçəcək. Yenə müəyyən bir vaxt keçir. Xəbər gəlir ki, çoban kimin ki evində xidmətçi idi, o insan dünyasını dəyişib. Bütün var dövlətini verib çobana, hamısını. Yenə gəlirlər çobanı təbrik eləməyə. Ki təbrik edildi, var dövlət, yenə vəziyyət düzəldi, hər şeyi ala. Çoban deyir, əşi, bu da keçəcək. Müəyyən bir vaxt keçir. Çoban dünyasını dəyişir. Həmən insanlar gəlirlər çobanın qəbrinin üstünə. Çoban qəbrini ziyarət eləmək. Görürlər qəbir daşının üzərində yazılıb, bu da keçəcək. Hamısı gülüşür ki, necə yəni bu da keçəcək? Da dünyavı dəyişdində də qutardı. Var dövlətli idin, kasıb oldun, başa düşdük. Kasıb idin, var dövlətli oldun, başa düşdük. Bak, ölüb gedibsən, bu da keçəcək nədir? Əslində bir hikmət var orada. Bir müddət keçir, xəbər tuturlar ki, sel olub, sel gəlib çobanın qəbrini də aparıb. Bu da keçib. Çobanın həyatına baxın, necə möhtəşəm bir həyat yaşayır. Mən əminəm ki, əsl xoşbəxt həyatı ilə o çoban sürübdür. O yaşadığı həyatda hər şeyi dərk edibdir. Hər şeyi başa düşübdür. Ən gözəl həyatı sürübdür.